Salam, hörmətli imtahan iştirakçıları. Mən kurikulum müəllimi Fatma Əhməyeva. Bu gün sizlərə 4 aprel 2021-ci il tarixində keçrilən sınaqda istifadə olunan kurikulum üzrə sualların izahını verəcəm. Diqqətlə qulaq asın. 1-ci sualımızla başlayaq. Kurikulumu zəruri edən səbəbləri seçin. 1. Cəmiyyətdə yeni ictimai münasibətlərin yaranması. Bu doğrudur. 2. Bazar iqtisadiyyatından planlı iqtisadiyyata keçid. Bu yanlışdır. Belə olmalı idi düzgün şəkli. Planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid. 3. İnformasiya əsminin tələbləri bu variantımızda doğrudur. 4. Mövcud təhsil proqramlarının müasir tələblərə uyğun olması. Xeyr, bu yanlışdır. Uyğun olması yox, əksinə uyğunsuzluğu Yəni mövcud təhsil proqramları müasir tələblərə cavab verə bilmirdi. Deməli, burada 1 və 3-cü cavabımız doğrudur. O da B variantında qeyd olunub. 2-ci sual. Müəllim bu gün tarix dərsinə 18-ci əsr İngiltərə-Fransa müharibəsindən danışacaq. O bu mövzunu 17-ci əsr İngiltərə-Fransa müharibəsi ilə əlaqələndirərsə Bu zaman Kureikulumun hansı prinsipi gözlənir? Baxın, əlaqələndirmə deyirsə, bu inteqrativlik prinsipidir. Bilirik ki, Kureikulumun bir neçə prinsipi var. Şəxsiyyət yönümlülük, şagid yönümlülük, nəticə yönümlülük, tələb yönümlülük İnteqrativlik. Əlaqələndirmə sözünü görürüksə, deməli bu inteqrativlik prinsibidir. İnteqrativlik, yəni təhsil komponentlərini ya həyat ilə əlaqələndiririk, ya da bir-biri ilə əlaqələndiririk. Burda da müəllim bir-biri ilə əlaqələndirib. Yəni əvvəl keçdiyi mövzu ilə indi təzə keçdiyi mövzunu bir-biri ilə əlaqələndirir. Deməli bu inteqrativlik prinsibidir. İkide olur C variantı. 3-cü sual Aşağıdakılardan ümumi təhsil, dövlət standartlarına aid olanları seçin. Biz bilirik ki, ümumi təhsil biləyinin dövlət standartları və proqramları 2010-cu ildə 3 iyun tarixində qəbul olunub və onun dövlət standardı hissəsi ayrı, təhsil kurikulumu və ya buna milli kurikulum da deyil, yəni proqramları da deyil, e, ayrı hissədir. Və hər birinə daxil olan elementlər var. Bizdən də dövlət standartlarına daxil olanı soruşdular. Gəlin baxaq. 1. Ümumi təhsilin məzmunu. Doğrudur, dövlət standartına daxildir. 2. Pedaqoji prosesin təşkili prinsipləri. Prinsiplər dövlət standartına yox, təhsil kurikulumuna aiddir. Bu yanlışdır. 3. Ümumi təhsilin infrastrukturu. Bəli, infrastruktur dövlət standartına daxildir. 4. Ümumi təhsilin hər bir səviyyəsində tədris olunan fənlər. Bu daxildir təhsil kurikulumuna. Yəni 4 də aid deyil. Dünya təhsil sisteminə inteqrasiya. Bu da aid deyil. Deməli, dövlət ıı, standartına aid olan hansılar oldu? birincisi və üçüncüsü. Bu da C variantında qeyd olunub. Sonra 4-cü sual. Həsən müəllim informatika dərsinə alqoritm mövzusu keçən zaman riyaziyyatda ədəd ardıcıllığı ilə əlaqələndirir həmin mövzunu. Bu zaman hansı inteqrasiya səviyyəsindən istifadə etmiş olur? Baxın, bu zaman müəllim fənlər arası inteqrasiyadan istifadə etmiş olur. Biz bilirik ki, inteqrasiyanın neçə səviyyəsi var? 3 səviyyəsi var. Fəndaxili inteqrasiya, fənlər arası inteqrasiya və fənüstü inteqrasiya. Burada da müəllim informatika dərsi ilə riyazət dərsinə əlaqələndirib. Deməli, iki fənnin arasında əlaqələndirmə aparıb. Ona görə də bu fənlər arası inteqrasiya adlanır. 4-də də olur B variantı. 5-ci sual. Psixomotor fəaliyyətə aid olmayanı seçin. Baxaq. A. İki cür qruplaşdırılır. Kiçik və böyük motor bacarıqları. Doğrudur. B. Qaçmaq, tullanmaq hərəkətləri. Doğrudur, psixomotor fəaliyyətdir. C. Plastilinlə müxtəlif fiqurların düzəldilməsi. Doğrudur, çünki şagird bu zaman proses aparır. D. Hər hansı mövzunun qaydasını izah etmək. Bu yanlışdır. Bizdən də aid olmayanı soruşur. Qaydanı izah etmək idraki fəaliyyətdir. Yadda saxlayın. Psixomotor fəaliyyət deyil və E variantımız da doğrudur. Məftildən məlumat hazırlamaq. Deməli 5-də D variantımız doğrudur. 6. Azərbaycan dili müəllimi isim bölməsini keçib qurtaranda şagidlərdən birinə müraciət etdi ki: "Sən mənə isim mövsunu necə izah edərdin? Taksonomiyanın mərhələsini müəyyən edin." Burada taksonomiyanın mərhələsi C variantında düzgün verilib, yəni anlamaq mərhələsi. Niyə? Çünki bir şeyi izah etmək üçün bizim onu anlamamız lazımdır. Və şagird də mənə isim mövsunu Necə başa düşdüyünü izah etməsi üçün onu anlaması lazımdır. Yəni anlamadığımız şeyi necə izah edə bilərik ki? Anlamaq lazımdır ki, izah edə biləsən. Deməli, izah etmək anlamaq mərhələsinə aiddir. Bunu da bir fel kimi yadda saxlamaq lazımdır. Hər bir mərhələnin özünə məxsus feilləri də var. Diqqətlə həmin feilləri əzbərləsək də bu səviyyələri asanlıqla tapa bilərik. Sonra 7-ci sual. Müəllim Vüqarə müraciət etdi. Vüqar, yadına sal, Türkmən çempion müqaviləsi nə zaman imzalanmışdır? Vüqar müəllimə cavab verə bilmədi. Çünki onda zəifdir. Nə zəifdir? Hafizə. Niyə hafizə zəifdir? Baxın, yadına sal deyir. Yəni uşağın yaddaşı, hafizəsi olmalıdır ki, onu yadına sala bilsin. Deməli, yadına sala bilməsə hafizəsi zəifdir. Bizdən də zəif inkişaf edib nəyi soruşurlar? Hafizə. 7-də A variantı. 8. Müəllim illik planlaşdırma hazırlayan zaman sinif kitabında görür ki, 18 oktyabr müstəqillik günü kitabın arxasında verilib. Amma bilirik ki, bu tarix dərs ilinin əvvəlinə təsadüf edir. Bu zaman müəllim planlaşdırma ilə bağlı hansı tövsiyəni həyata keçirməlidir? Müəllim mövzuları və vaxtı dəyişdirməlidir. Niyə? Baxın, həqiqətən 18 oktyabr dərsinin əvvəlidir. 2-ci aydır, sentyabrda başlayır, bu da oktyabr. Əgər həmin mövzu dərsin e, kitabın sonunda verilibsə, müəllimin buna ehtiyarı var ki, Dərsin əvvəlində verilən hər hansı bir mövzu ilə həmin mövzunun yerini dəyişdirsin. Yəni vaxtını dəyişdirsin. 18 oktyobri həmin 18 oktyabr günündə keçsin, onunla başqa bir mövzunu vaxtını dəyişib e, gələcək dərslərdə tədris etsin. Ona görə də burada düzgün cavabımız B variantı olur. 9. Tədqiqatın aparılması mərhələsində müəllimin yol verdiyi səhflərə aid deyil. Baxaq. Müəllim təqdimat edənləri formal dinləyir. Bu aid deyil. Elə burada düzgün cavabımız A variantıdır. Niyə? Çünki baxın, deyir ki, təqdimat edənlər axı tədqiqatın aparılması mərhələsində təqdimat edilmir, hələ sadəcə o təqdimat hazırlanır. Yəni orada verilən suallara cavab yazılır, çalışmalar həll olunur və s. məsələn, esse lazımsa esse yazılır, problem həll olunur və s. Təqdimat etmək artıq məlumat mübadiləsi mərhələsi olacaq. Yəni artıq şagirdlər qabağa gəlir, lövhənin yanına keçirlər, başlıqlar öz təqdimatlarını ya danışmağa, ya da iş vərəqlərindən oxumağa, başa salmağa. Elə A variantımız tədqiqatın aparılması mərhələsinə aid deyil. 10-cu sual Bu prinsip tələb edir ki, dərsin iştirakçıları arasında ünsiyyət olmalı, təcrübələri bölüşməli, sinifdə müzakirələr aparılmalıdır. Bu hansı prinsipdir? Bu dialoji təlim prinsipidir. Çünki şərtdən də, sualdan da bəllidir, yəni ünsiyyət olmalıdırsa, iştirakçılar bir-birinə danışmalıdır. Dialoji təlim necə tənimlənir? Yəni şagidlər qarşılıqlı əlaqədə olurlar. Öz fikirlərini bölüşürlər. Bir-birinin fikirlərinə rəy bildirirlər. Bu dialoji təlimə daxildir. 11. Uyğunlaşdırın. Təlim, təhsil, tərbiyə. Baxaq, yəni bunların burada mənalarını soruşur bizdən. Düzgün şəkildə mənaları B variantında qeyd olunub. Yəni təlim nədir? Təlim Öyrənmə elmi nəzəriyyə deməkdir. Təhsil nəticə yekun mənasındadır. Tərbiyə də doğru yol göstərmək mənasındadır. 12-ci sual. Pedaqogikada şəxsiyyətin inkişafı dedikdə daha çox hansı inkişaflar nəzərdə tutulur? Pedaqogikada baxaq nələr yazılıb? Maddi, mənəvi, psixi və bioloji. Pedaqogikada mənəvi və psixi inkişaf nəzərdə tutulur daha çox. Baxın, birdə maddi yazılı, məsələn, maddiyatın pedaqoqikadan elə bir də əlaqəsi yoxdur. Maddiət insanın əziyyət çəkərək, qazanaraq, işləyərək pul qazanması və s. belə bir şey. Bioloji Biologiyadakı biolojiya, yəni insan anatomiyası dərsinə, fiziologiya dərsinə daha ön plandadır. Pedaqoqikada maddiyat, bioloji inkişafı daha ön planda deyil. Psixin inkişaf və mənəvi inkişaf ön plandadır, yadda saxlayaq. Deməli, mənəvi və psixi 2-3-də yazılıb, o da D variantında qeyd olunub. Sonra Digər sualımıza baxaq. Müəllim şagidlərə tapşıırdı ki, bitkilərin böyüməsi ilə bağlı öz şəxsi izahlarını versinlər. Vaqif həmin tapşırıqdan 5 aldı. Çünki o, həmin mövzu ilə bağlı çox gözəl izah yazmışdı. Vaqifdə Nə yaxşı inkişaf etmişdir? Bunu biz tapmalıyıq. Bu yaradıcı təfəkkürdür. Bilirik ki, təfəkkürün 3 növü var: məntiqi təfəkkür, tənqidi təfəkkür və yaradıcı təfəkkür. Şagirdin Öz şahsi izahını verməsi yaradıcı təfəkkürə aiddir. Çünki e, yəni öz şahsi izahını öz beynində yeni bir ideyə qurur, yeni cümlələr qurur. Yəni heç bir yerdə yazılmayan bir şey bizim öz şahsi izahımızdır. Deməli mən nə edirəm? Yeni bir fikir yaradıram. Yeni bir ideya ortaya çıxarıram. Bu da yaradıcılıqdır. Yəni yaradıcı təfəkkür yaxşı inkişaf etmişdir. İndi isə baxaq 14-cu sualımıza. Elnur müəllim texnologiya dərsinə yeni dərsə tədris edərkən keçəcəyi mövzu ilə bağlı informasiya mənbələrini müəyyən etməmişdi. Dərslikdən həmin mövzunu axtardı, nəhayət ki, tapandan sonra şagidlərə başa saldı. Lakin kitabda kifayət qədər informasiya olmadığı üçün şagidlər mövzunu tam qavraya bilmədilər. Müəllim hansı fasilitasiya qaydasını pozdu? Müəllim burada məlumatla təmin etmə qaydasını pozur. Çünki müəllim dərs başlamamışdan əvvəl e, müəyyən etməlidir mövzunu, bütün informasiya mənbələrini, yəni dərslikdən əlavə müxtəlif ədəbiyyata, qəzetlərdən istifadə etməlidir, müxtəlif ədəbiyyata, e, informasiya mənbələrinə baş çəkməlidir. Yəni bu dərs zamanı olmamalıdır, dərsdən əvvəl olmalıdır. Çünki dərsin vaxtı gedər. Deməli 14-də də B variantımız doğrudur. 15. Tarix müəllimi Zəhra'ya tapşırdı ki, 2020-ci ildə Azərbaycanların Qarabağın hansı rayonlarını geri aldığını sıralasın. Taksonomiyanın mərhələsini müəyyən edin. Bu xatırlamaq mərhələsidir. Niyə? Çünki Zəhra həmin rayonları sıralamaq üçün, yəni onu əvvəlcə xatırlamalıdır. Yəni birinci hansı almışdı, sonra hansı almışdı, beynində onları düşünməli, xatırlamalı, artıq xatırladıqdan sonra isə sıralamalıdır. Bu da xatırlamaq mərhələsidir, C variantı. 16. Günnar müəllim şagidlərə həmişə hazır cavaba yönələn suallar verir və nəticədə şagidləri düşünməyə, təhlil etməyə ehtiyac yaranmır. Diskussiya üçün şagidləri başlı başına buraxır. Nəticədə sinifdə çox səs-küy yaranır. Günnar müəllim dərsin hansı mərhələsində səhvə yol verir? Günnar müəllim məlumat müzakirəsi mərhələsində səhvə yol verir. Bu da D variantda qeyd olunub. Niyə? Çünki Həvzlə cavaba yönələn suallar verilməməlidir. Niyə? Əgər o sualın qısa, konkret bir hazır cavabı varsa, şagidlər arasında müzakirə getməz. Və ya e, diskussiya üçün, baxın, şərtdə də yazılıb, diskussiya üçün şagidləri başı-başına buraxır. Diskussiya hansı mərhələdə olur? Yəni diskussiya sözünün elə öz mənası müzakirə deməkdir. Deməli, müzakirə mərhələsində olur. Sonra 17 Perspektiv və cari planlaşdırmaya aid ortaq terminləri seçin. Bunlara ortaq terminlər standart, mövzu və resursdur. Saat, tarix, tədris fəhətdi. Perspektivdə var, yəni illikdə var. Ortaklar 1, 2, 3-də qeyd olunub, o da B variantındadır. 18. Sevinç müəllim məktəbdəki ən savadlı kadrlardan biridir. Lakin o şagitlərlə münasibətdə valideyn imkanlarına görə fərq qoyur. Burada hansı prinsip pozulur? Burada bərabər imkanların yaradılması prinsipi pozulur. Bu nədir? Bu e, pedaqoji prosesin təşkili prinsipləridir. Şagird yönümlülük, pedaqoji prosesin tamlığı, fəaliyyətin sistematlaşdırılması, bərabər imkanların yaradılması və dəstəkləyici mühit və ə e, şagirlərə bərabər imkanların yaradılması prinsipi tələb edir ki, hər bir şagirdə bərabər imkan yaradılsın. Onlar arasında fərq qoyulmasın. Məsələn, elə bu şərtlə dediyi kimi deyir, valideynin imkanına görə fərq qoyur. E, o zaman müəllim onlar bərabər imkan yaratmamış olur. Birini daha çox istəyir, birinə biraz köbüt davranır ya da birinə həmişə 5 yazır, birinə heç maraqlanmır. Bu da bərabər imkan yaratmamışdır olur da. Ona görə də müəllim bu hərəkəti ilə D variantındakı cavabı, yəni bərabər imkanların yaradılması prinsipini pozmuş olur. 19. Müəllim şagidlərə ev tapşırığı olaraq tənliklər yazmağı tapşırır. Şagidlər həmin dərsi yaxşı qavradıqları üçün tənliklərin həllində hansı metodlardan istifadə olunur bilirlər. Burada bilin hansı növü tətbiq olunur. Burada biliyin prosedural bilik növü tətbiq olunur. Bilirik ki, biliyin neçə növü var? Faktoloji bilik Bunun digər adı deklarativ bilikdir. Yəni A və D variantda yazılan eyni bilik növüdür. İki adı var. Sonra prosedural bilik və kontekstual bilik. Deklarativ bilik, yəni faktoloji bilik, məlumat xarakterli biliklərdir. E, prosedural bilik proseslə bağlı olanlardır. Kontekstual bilik də yeni e, əldə etdiyim məlumatlardır. Belə deyim yeni ideyalar, sonra yeni fərziyyələr və s. İndi burada da bizdən nə soruşur? Tənliklərin həlli metodunu. Baxın, bu prosedural bilikdir niyə? Çünki mən o tənliyi yazmaq üçün bir proses aparmalıyam. Yəni özümü bir prosestdən keçirməliyəm. Bundan əlavə orada metod sözü var. Yadda saxlayın. Bir fənnlə bağlı və ya bir işi görmənin metodunu bilmək, o düzgün metottan istifadə etmək prosedural biliyə aiddir. Yəni bunu hər iki cəhətdən düşünərək də tapmaq olar. Sonuncu sual 20. Qiymətləndirmənin istiqamətləri hansı variantda düzgün verilmişdir? Yadda saxlayaq, qiymətləndirmənin 3 istiqaməti var: beynəlxalq, məktəb daxili və milli. Və məktəb daxili qiymətləndirmənin 3 növü var. Diaqnostik, formativ, summativ. İstiqamətlərlə nömrələri qarışdırmaq olmaz. Ona görə də məsələn B variantında növləri verilib. O istiqamətdir. Düzgün cavabımız A variantda verilib. 3 istiqamət: beynəlxalq, məktəb daxili və milli. Əziz müdaviimlərimiz, Bugün kis nağımızın izahı yekunlaşdı. Növbəti izahlarda görüşənədək.